Hal-hazırda özləri üçün qondarma adlar uyduran separatçılar, biri özünü prezident adlandırır, biri özünü nazir adlandırır, biri nəminə parlament sədri adlandırır. Bu təlhəhlər toplusu nəhayət bilməlidir ki, bizim səbrimizlə oynamaq olmaz. Biz onlara dəfələrlə izah etməyə çalışmışıq müxtəlif yollarla ki, bizim sözümüzlə onlar ya oturup duracaqlar, ya da gördən rədd olacaqlar. Və orada yaşayan, onların faktiki olaraq girovuna, əsrinə çevrilmiş erməniləri də rahat buraxsınlar.